Davam edirik. Tovuzun Ermənistanla həmsərhəd kəndlərindən olan Əlibəli demək olar ki, hər gün düşmən ordusunun intensiv atəşinə məruz qalır. Cəbhədə təxribat əməllərindən əl çəkməyən Ermənistan ordusunun hədəfi hər zaman dinç sakinlər olur. Azərbaycan ordusuna, hərbiçilərimizə güvənən Əlibəli sakinləri düşmənin bütün hilələrinə baxmayaraq həyatlarını davam etdirirlər. Daha çox cəbhədə yaşayan insanlara, cəbhəyə yaxın ərazidə yaşayan kəndlərin sakinlərindən yaxın olan əməkdaşımız Cümşüd Bayramlı bu dəfə də ənənəsinə sadiq qaldı. Bir gününü Əlibəli sakinləri ilə bir yerdə keçirdi. Maraqlı video reportaja birgə şahidlik edək. Bura adını demək olar ki, hər gün atəşkəsin pozulduğu xəbərlərdə eşitdiyimiz Əlibəli kəndidir. Kənddən düşmən ordusunun mövqələri açıq aydın görünür. Əlibəli ilə sərhəddə Ermənistan postları yerləşsə də, buradan ordumuzun mövqələri yox, dinç sakinlər atəşə tutulur. Yaşayış məntəqələrinə yaxın mövqələrindən atəş açan hiləgər düşmən yaxşı bilir ki, Azərbaycan ordusu uşağa, böyüyə, günahsız, əlyalın şəxslərə bir sözlə, dinç sakinlərə güllə atmayacaq. Hər an düşmən gülləsinin hədəfində olacaqlarını gözə alan və Azərbaycan ordusunun qüdrətinə arxalanan Əlibəli sakinlərinin gündəlik həyatı öz əhali ilə davam edir. Artıq hava qaralır. Kənd sakinlərin dili ilə desək, düşmənin atəş açmaq vaxtıdır. Kənd sakinləri deyir ki, məhz hava qaralanda, xüsusən də evlərdə hansı evdə işıq yanırsa, məhz o evlərə atəş atırlar. Gecəni səhərə qədər biz burada olacağıq. Bu kəndin sakinləri doğrudan da düşmənin istənilən atəş açmasına baxmayaraq, mərd mərdanə şəkildə evlərində yaşayırlar. Gördüyünüz kimi, hər bir evdə işıq yanır. Biz Əlibəli kəndindəki evlərdən birinə yaxınlaşırıq. Görək, kənd sakinləri ümumiyyətlə bu hər an düşmən təhlükəsi, düşmənin atəş açmaq təhlükəsini gözə alaraq öz evlərində necə yaşayırlar. Gəlin birlikdə görək. Düşmən tərəfindən iri çaplı pulemyotlardan, hətta BMP-1-2 silahlarından atəş açırlar bizim bu Əlibəlinin qışlaq zonasına. Zahmatımız baxmayaraq ki, düşmənin atəşinə məruz qalmağına kətdən çıxmırıq. Bütün uşaqdan böyütmüş kətdəyik. Biz atışma başımızdan tökə-tökə o yaralıların da gedib köməyinə çatmışıq, amma çıxmamışıq. Nə qədər qıraqdan bizə qadınsınız çıxıq, biz deyim ki, heç vaxt da çıxmarıq. Beləliklə, hər kəs öz ocağının başındadır. Hətta qonşular bir-birinə qonaq da gedir. Biz bax, bu kətdə yaşayan gündən bəri, deməli, müharibə başlanandan, bu varaqıya mən, bax, bu siyahıya almışam, ayın neçəsindən, bax, yanvar ayı. Deməli, saat neçədə başlayır, neçədə qutarırsa, hamısı. Düşmənin atəşəsi pozması. Bəli, düşmən oradan atəş açıb, bax, bu vaxtlarda, bu saatlarda yenə bu cəmaat bu kənddən çıxmayıb. Və siz də qeyd edirsiniz orada? Mən də qeyd eləmişəm ki, gələn bilsin ki, bax, bu kənd burada yaşayıb, köçməyib. Gecə yarıdan keçib, qonşular çay süfrəsi ətrafında söhbətlərini davam etdirir. Artıq dan yeri sökülür. Yenə kənddə hərəkət başladı. Xoruzların, quşların səsi kəndi bürüdü. Sakinlər mal qaranı otlaq sahələrini ötürür. Bir sözlə, atəşkəsin hər gün dəfələrlə pozulmasına baxmayaraq, Əlibəlidə həyat öz əhali ilə davam edir.
Təbii ki, cəbhəyə ən yaxın əraziyə yerləşən televiziyada çalışmağın özü də bir şərəfdir. Daim TTV ailəsi cəbhədəki vəziyyəti diqqətdə saxlayır, nəzarətdə saxlayır. Cəbhəyə yaxın ərazidə yaşayan soydaşlarımıza, həmvətənlərimizə daim dəstək nümayiş etdirilir. Ən yaxın ərazidə xidmət edən hərbiçilərlə daim mütəmadi olaraq görüşlər keçirilir. Onların ailə vaxtlarının səmərəli təşkil olunmasında əllərindən gələni əsirgəmirlər, təbii ki, TTV ailəsinin üzvləri. Təşəkkürümü bildirəm Cümşüdə, eləcə də TTV Xəbər komandasına bu cür maraqlı, aktual və ümumilikdə bütün azərbaycanlıların maraq dairəsində olan bir mövzuya toxunduğu üçün və bir günlük ümumilikdə cəbhəyə yaxın ərazidə yaşayan sakinlərə həsr etdiyi üçün.